Bizə dəstək üçün zəhmət olmasa videonu bəyənin ki, video hər kəsin qarşısına çıxsın və yorum bölümünə Xankəndi Azərbaycandır yazmağınızı unutmayın. Qarabağ və Zəngəzurda bir nəfər də olsun erməni qalmayacaq. Türkistan az xəbər verir ki, bunu Ermənistanın keçmiş baş naziri Grant Baqratyan deyib. Üçlü bəyanatın 9-cu bəndində Zəngəzur dəhlizi barədə hər şey yazılıb. Azərbaycan Zəngəzur dəhlizini açacaq, yolu isə Ermənistan çəkməli olacaq. Rusiya Paşinyandan Zəngəzur dəhlizini açmağı tələb edir. ABŞ və Fransa da bunun əleyhinə deyil. Amma Nikolun Avropa müşahidəçilərini Ermənistana çağırması heç də yaxşı nəticələnməyəcək. Ermənilər köçəri avaraya çevriləcək. Bizi yaxşı heç nə gözləmir. Laçın dəhlizini Paşinyan bağlayıb. Azərbaycan Naxçıvana yol almaq üçün koridorun açılmasını tələb edir. Bu barədə üç tərəfli bəyanatda yazılıb. Azərbaycan, əlbəttə, Naxçıvana yolu açacaq. Amma Qarabağda 3-4 ilə bir nəfər də olsun erməni qalmayacaq. Bugün ermənilər Qafan və Cermukdakı evlərini satırlar. Bu o deməkdir ki, Zəngəzurda bir nəfər də olsun erməni qalmayacaq, deyə o bildirib. Azərbaycanda və dünyada baş verənləri bilmək istəyirsinizsə kanalımıza abunə olub videonu bəyənməyi unutmayın.